Qərbliyinizi salamlayıram. Hoş gördük, dəyərli izləyicilər. Rusiyanın ultimatumuna Amerika və NATO-dan rədd cavabı verilib və indi söz Rusiyadadır. Belə görünür ki, Vladimir Putin ona görə maksimal tələbləri qoyur ki, Qərb hansısa güzəştlərə getsin. Əlbəttə, Rusiya Ukraynanın müəyyən bir hissəsini işğal eləyə bilər. Laçin Kremldə bunun sonrakı nəticələri barəsində də düşünürlər. Kreml həmçinin Avropa dövlətləri arasındakı ziddiyyətlərdən də istifadə etməyə çalışır. Qalbinə münasibətlərin körlanması heç də Rusiyaya yaxşı gələcək vəd edəmir. Avropadan uzaqlaşmaq və Çin ilə ifrat yaxınlaşmanın sonunun necə olacağısa Rusiyanın özünə də tam bəlli deyil. Fransanın Les Echos qəzeti Ukrayna böyük təhlükələr ayə məqaləsində mövcud geosiyasi vəziyyəti anlamağın və böhranın ciddiliyinin düzgün qiymətləndirilməsinin vacib olduğunu qeyd eləyir. Əgər biz geosiyasi vəziyyəti yaxşı anlamaq və onun inkişaf perspektivini bilmək istəyiriksə, o zaman ilk olaraq belə hesab etməliyik ki, bütün tərəflərin addımlarının əsl səbəbləri var. Ukrayna böhranının ciddiliyini dəyərləndirmək üçün hamının nə üçün başqa cür yox, məhz belə hərəkət etməsi aydınlaşmalıdır. Birincisi ruslar imkan verməzlər ki, rus dövlətinin beşi sayılan Ukrayna Qərb alyansına üzv olsun. Amma vaxtilən Amerika prezidenti Ata George Bush Sovet ittifaqı dağılanda təntənəli sürətlə söz vermişdi ki, Ukrayna heç zaman Rusiyaya düşmən olan NATO-ya qəbul edilməyəcək. İkincisi, Ukraynalılar da haqlı olaraq deyirlər ki, kənardan heç kim onların taleyini həll etməməldir. Ukraynalılar iddia edirlər ki, əgər onlar Avropa Birliyinə və NATO-ya birləşmək istəyirlərsə, bu onların özündən və gələcək tərəfdashlarından aslıdır. Onların konstitusiyasında belə yazılıb. İndi Rusiya tələb eləyir ki, Amerika və onun müttəfiqləri özlərinin köhnə öhdəliklərini yenidən yerinə yetirəcəklərini təsdiq etsinlər. Yəni Ukraynanın heç vaxt NATO-ya qəbul olunmayacağını və Rusiya sərhədinə yaxın olan Avropa ölkələrində strateji nüvə silahları yerləşdirməyəcəklərini bəyan etsinlər. Amma Amerikalılar və həmçinin Avropalılar belə bir söz verməyə hazırlaşmırlar. Ruslar düşünə bilərlər ki, indi diplomatik yolla əldə edə bilmədiklərini hərbi yolla qazanmağın ən yaxşı məqamıdır. Moskva öz qətiyyətini nümayiş etdirməkdən ötürü Ukrayna sərhədi boyunca texniki təçizat səviyyəsi yüksək olan 100 minlik təcrübəli əsgər yığıb. Qar əriyəndən sonra rusların zirehli texnikası ildırım sürətli hücumla bir həftə ərzində Kiyevə çata və sonrasa ruslar güc yolu ilə hakimiyyətə Rusiya pərəst birisini 30 dura bilərlər. Məqam tam vaxtında seçilib. Beləcə Avropalıların və Amerikalıların buna mane olmaq üçün çox saylı vasitələri yoxdur. Avropalılar Rusiya qazından məhrum olmaqdan qorxurlar. Almaniyanın yeni kanisləri Moskvanın hələçi tam etibarını qazanmayıb. Fransası yaxın 5 ayda seçki qabağı kampaniyasına məşğul olacaq. Başı daxili problemlərə qarışan Amerikanın da mövqeyi zəifdir. Amerika cəmiyyəti hətta bir əskərinin belə həyatının Ukrayna ərazisində riskə atılmasına hazır deyil. Böyük Britaniyanın Financial Times qəzeti isə Qərb Rusiyaya bildirib ki, NATO-nun qapıları yeni üzvlər üçün açıq olacaq məqaləsində bundan sonra nələr baş verə biləcəyinə toxunub. Rusiyanın tələblərinə rədd cavabı verilib, lakin buna baxmayaraq Alyans Moskvadan müdaxilədən imtina eləyəcəyinə ümid bəsləyir. Kreml özünün hansısa müdaxilə planı olmasını təqzip eləyir, amma digər yandan tələbləri geri çevriləcəyi təqdirdə buna cavab verəcəyini bildirir. Amerika və NATO bəhanə eləyib ki, Transatlantik Alyansın qapıları yeni üzvlər üçün açıqdır və beləliklə də Rusiyanın tərükəsizliyi ilə bağlı yazılı tələblərini qəbul etməyib. Bu, Ukrayna böhranının nəticəsini müəyyənləşdirə bilər. Amerika rəsmiləri bundan sonra Putin-in hansı yoldan gedəcəyini bilmirlər. Amerika Dövlət Katibinin müavini xanım Wendy Sherman xəbərdarlıqla deyib ki, Avralın ortasına kimi Rusiyanın hücuma keçəcəyinin bütün əlamətləri ortdadır. Amerika və Avropa məmurları Rusiya banklarına qarşı bir sıra tədbirlər həyata keçiriləcəklərinə söz veriblər. Ukraynaya qarşı hərbi müdaxilə olarsa, Rusiyanın beynəlxalq ödəniş sistemi SWIFT-dan çıxarılacağı və onun qərb texnologiyasına girişinin məhdudlaşdırılacağı söylənilir ki, bu da böy valyuta rezervinin mənbəy olan enerji sektoruna ciddi zərbə deməkdir. Biden deyib ki, cəza tədbirlərinin hədəfi şəxsən Putin ola bilər. Amerika Dövlət Katibi Blinken əlavə edib ki, atılacaq addımlar prezident Putinı dərindən narahat edən sferalara toxunacaq. Amma bütün bunlara baxmayaraq, sanksiyaların miqyası ilə əlaqədar Qərb müttəfiqləri arasında müəyyən fikir ayrılığı var. Almaniya və Fransa gərginliyin azaldılması üçün yenidən Normand formatına qayıtmaq istəyir. Ukrayna böhranı Amerika və NATO-nun Rusiyaya qarşı siyasi-psixoloji savaş predmeti nə çevrilməyə başlayıb. Belə ki, Rusiya və Ukrayna arasında müharibənin olub-olmayacağı hələ də ciddi şübhələr doğurur, ancaq buna baxmayaraq Amerika və NATO Rusiyaya qarşı psixoloji savaşın mümkün qədər dərinləşməsi üçün əlindən gələni hər şey eləyir. O da qeyd eləyək ki, Amerika və NATO-nun Kremlə siyasi-psixoloji gərginlikdə saxlama kampaniyası Beyneçe istiqamət üzrə inkişaf ettirilir. Əsas istiqamət kimi Rusiyanın tezliklə Ukraynaya qarşı hərbi əməliyyatlara başlayacağı barədə Qərb'in intensiv xarakterli propaqandasını qeyd etmək olar. Çünki Amerika başı dolmaqla Qərb ölkələri Rusiyanı ittiham etməklə yanaşı, Kremlinin savaşa başlayacağı tarix üzərindən bütün dünyada xof yaratmağa çalışırlar. Böy etimalla belə qorxucu propaganda ilk növbədə hazırda kəskin ziddiyyətlər yaşanan qərb siyasi dairələrini Rusiya təhlükəsinə qarşı vahid düşərgədə birləşdirməkdir. Anlaşılandır ki, qərb strateqləri yeni dünya düzənninin formalaşmaqda olduğu bu mərhələdə Rusiyanın öz sərhədləri içərisinə sıxışdırılmasına xüsusi önəm verirlər və burada dünyanın yenidən bölüşdürülməsi prosesində Rusiyanın oyundan kənar vəziyyətdə salınmasına yönəlik hədəflərin ola biləcəyi də getiyi yəni istisna deyil. Məsələ ondadır ki, Kreml Ukrayna sərhədləri ətrafında Rusiya qoşunlarının son təlimlərini nəzərdə tutan vaxtdan daha öncə yekunlaşdırdı. Buna parallel olaraq Rusiyanın xarici işlər naziri Sergey Lavrov bir çoxlar üçün gözlənilməz olan açıqlama ilə çıxış etdi və bu hazırda həm Qabda, həm də Ukraynada bir qədər çaşqınlıq yaratdı. Çünki Rus xarici işlər naziri Rusiyanın Ukraynaya hücum etməyəcəyini əminliklə vurğulayır. Eyni zamanda o bildirdi ki, Kremldə Ukraynaya qarşı müharibəni ümumiyyətlə təsəvvür etmirlər. Hər kəs əmin ola bilər ki, əgər Ukrayna ilə savaş olacaqsa, bunu ilk başlatan tərəf Rusiya olmayacaq. Göründüyü kimi kifayət qədər inandırıcı görünən açıqlamadır. Bu və ehtimalla Kreml bu açıqlama və hərbi təlimlərin testləsiyi yekunlaşdırılması ilə Rusiyanın beynəlxalq rəqiblərinin əsas proporsiyada mövzusuna əhəmiyyət verməyə çalışır. Belə Ukrayna cəbhəsindən verilən reaksiyaları nəzərə aldıqda, Rusiyanın bu manevrinin gözlənilən effektə yaxınlaşa biləcəyi də qətiyan istisna deyil. Prezident Vladimir Zelenski vurğuladı ki, Qərb ölkələrinin Ukrayna'dan diplomatik təmsilçilərini evakuasiya etmələri olduqca səf addımdır. Eyni zamanda Qərb siyasətçilərinin davamlı olaraq Rusiyanın Ukraynaya hücum eləyəcəyini iddia etmələri də rəsmi Kiyevi ciddi şəkildə narahat edir. Rusiya prezidenti Zelenski üst dördlü şəkildə belə iddiaların Ukrayna'nı hərbi təhlükə qarşısında qoymaqla yanaşı, həm də ölkəyə siyasi iqtisadi cəhətdən ziyan verdiyinə eyham vurub. Göründüyü kimi, Rusiya Ukraynaya qarşı savaşa başlamaq niyyətindən uzaq olduğunu bildirir. Rəsmi Kyivsə mövcud vəziyyətin davam etdirilməsindən maraqlı olmadığını sezdirməyə çalışır. Halbuki bütün bunların Amerika və Qərb'in öz hədəflərindən imtina etməsinə səbəb olacağı da hələlik inandırıcı görünmür. Hər cihan Amerika və Qərb addımlarla Rusiyanı hərbi-siyasi elacədə psixoloji gərginlik daxilində saxlamaqda israrlı olduğunu biruzə verir. Son məlumatlara görə Amerikadan Ukraynaya göndərilən silah dolu hərbi nəqliyyat təyyarələrinin sayı artıq 45-ə çatıb. Həmin təyyarələrin Ukraynaya dadıldığı hərbi texnikanın dəyərinin 200 milyon dollardan artıq olduğu bildirilir. Digər tərəfdən Kremlə hədəliyən açıqlamalar da öz intensivliyini qoruyur. Üstəlik Rusiyanın hədələnməsində NATO-nun baş şətibi Jens Stoltenberg xüsusi fəaliyyət göstərir. NATO Ukrayna ətrafındakı vəziyyətlə bağlı Rusiyadan dialoqa hazırdır, lakin vəziyyət gərginləşsə bu Rusiyaya baha başa gələcək. NATO baş şətibi vurğulayıb ki, bütün dünya üçün Ukrayna böhranının siyasi-diplomatik yolla həlli daha sərfəlidir. Ancaq biz ən pis ssenariyada hazırıq. Rusiya növbəti dəfə Ukraynaya qarşı güc tətbiq etsə, iqtisadi və siyasi sanksiyalarla bunun əvəzini ödəməli olacaq. Biz Ukraynaya onun özünü müdafiə hüququnu dəstəkləmək üçün yardım göstərəcəyik. Belə anlaşılır ki, Kreml hətta açıq şəkildə geri çəkilsə belə, Amerika və Qərb öz hədəflərinə çatana qədər Rusiyaya qarşı siyasi, hərbi kampaniyanı davam etdirəcək. Çünki əsas məqsəd Rusiyanın sadəcə geri çəkilməsi ilə məhdudlaşmır. Yəni Amerika və Qərbənin yaxın perspektiv üçün böyük planı Rusiyanın öz sərhədləri daxilində qapalı qalmasına nail olmaqdan ibarətdir. Təbii ki, Rusiyanın beynaqaq məkanda sıxışdırılması Azərbaycan da daxil olmaqla postsovət ölkələri üçün daha sərfəli manevr imkanları açə bilər. Hər halda Amerika və NATO hər halik nə qədər ehtiyatla davranmağa çalışsa da, əsas hədəf kimi MDB ölkələri üzərində Rusiyanın mütləq hegemoniyasını zəiflətməyə cəhd göstərir və hadisələrin belə inkişafı son nəticədə olduqca ciddi geosiyasi dəyişikliklər vəd edir ən əsassa kremlin rusiya serdarları içərisinə sıxışdırılması planı effektiv olarsa Azərbaycanın yaxın perspektiv üçün xarici siyasətində yeni hədəfləri ön plana keçirilə və rəsmi Bakının Qərb ilə münasibətləri fərqli keyfiyyət qazana bilər. Azərbaycanın geosiyasi, geostrateji və iqtisadi potensialı da belə dəyişiklik üçün olduqca uyğundur və bu baxımdan indiki mərhələdə Ukrayna ətrafında baş verənləri maksimum səviyyədə diqqətlə izləmək üçün kifayət qədər ciddi əsaslar var. Böyük təmaldan Amerika və Qərb hazırda siyasi psixoloji gərginliyi artırmaqla, əslində Kremlə Rusiyanın sərhədləri içərisinə qapatmək ssenarisiz üzrə hərəkət edir. Görünən odur ki, Qərb strateqləri üçün bu planın sona qədər davam etdirilməsi prinsipiylə əhəmiyyət daşıyır. Ona görə də yekun nəticəyə əminlik yaranmayınca, yeni dünya düzənində pay ayrılmadığı müşahidə edilən Rusiyanın hətta geri çəkilməsinə belə imkan vermək niyyətindən uzaq olduqlarını biruzə verirlər.